Yaxşıya doğru verilişinin baş sponsoru Kepes Hospital. 11 aylık körpənin qollarını kəstilər. Gördüm ki, qolları alqan içində. Uşağın anası bu işdə öz baldızını günahlandırır. Hətta mən baldızımı... Narın bəyim studiyamıza gələcək. Kamal anası ilə görüşmək istəmir. Bəs qadının cavabı necə olacaq? Çəkiliş qrupumuzun Bərdədən gətirdiyi xəbər hər kəsi şoka salacaq. Ana ilə bala barışacaqmı? 4 qız övladını atıb gedən anadan xəbər var. Babəkin dedikləri doğrudurmu? İllərdir xəstə yatağına məhkum olan söz ustadı. Çəkiliş qrupumuz Kərimin evində oldu. Meyxanaçı kimlərdən və niyə narazıdır? Bütün bunlar birazdan İlham Mirzəyevin təqdimatında, yaxşıya doğru verilişində. Salam, xoş gördük sizi, dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Bu, elə bilərsiniz, yeni aparıcıdır. Aparıcı deyil. Bu xanım... Narın bəyim, Sabirabadın Güdəcür kəndindəndir və iddia edir ki, onun baldızı, bayaq sujetdən də izlədiniz ki, deyir ki, baldızın dediyinə görə, iddiasına görə baldızı 11 aylıq körpəsinin qollarını kəsib. Qızım, bu sənin iddiandır. Danışacaq bu haqda. Keçin, əyləşin. Orada tamaşaçıları bir daha salamlayıram. Xoş gördük əziz izləyicilər, əziz Azərbaycan xalqı, hörmətli qonaqlar və gözəl həkimimiz, ekspertimiz hamınızı xoş gördük. Və bir daha deyirəm ki, sizi eyni vaxtda, eyni zamanda, eyni məkanda Space kanalından, Yaxşıya Doğru proqramından salamlayıram və hamınıza müraciət edirəm ki, kimlərin problemləri varsa... Əgər ailənizdə müxtəlif problemlər yaşayırsınızsa, səhhətinizdə, sağlamlığınızda problemlər varsa, kiminləsə barışmaq istəyirsinizsə, ailələrinizin dağılmağını istəmirsinizsə, evlatlarınızda olan psixoloji problemləri və bütün işlərinizin yaxşıya doğru getməyini istəyirsinizsə, bircə zəng qaynar xəttimizi xatırladıram. 055-254-51-04 nömrəli telefona zəng vurursunuz. Telefonumuz gecə-gündüz aktivdir, WhatsApp-ı da var. Bircə kəlmə, alo deyirsiniz, bir zəng qədər sizə yaxınıq. Bizim ekibimiz, bizim komandamız sizin hər birinizin evində olub və bütün problemlərinizin həllinə doğru gedəcəyini yaxşı eləyəcək. Bütün Space kanalı həmişə sizin yanınızda olacaq, narahat olmayın. Burada bizim Fatma xanımımız var, Fatma Hacıbəyli, təşkilat rəhbəri, xoş gəlmişsiniz. Sevil Murad Xanova, ümumi cərrah və koloproktolog, mənim dəyərlim, xoş gəlmişsiniz. Və dostumuz əzizimiz. Sizə bir söz deyim, mən həmişə bura baxıram, açıq etiraf edirəm, bura baxıram, buradakı yadımdan çıxar. Peyman artıq, bilirsiniz deyə görə, Peyman artıq bizim evimizin içidir. Peyman artıq, necə deyim, bizlərin biridir də, bu ekibdən biridir. Ona görə də bizim əzizimiz, dostumuz, sirdaşımız Peyman Sadıqov, xalqxəbər.az informasiya agentliyinin baş redaktoru. Alqışlayaq zəhmət olmasa əziz qardaşımızı. Hamımız xoş gəlmişik. İnşallah ki, günümüz uğurlu, xeyirli keçəcəyinə inanıram. Çünki burada müsbət enerjini hər birinizə ötürürəm ki, evlərinizdə ancaq müsbət enerji olsun. Allah heç bir ocağı söndürməsin, heç bir ocaqda evdə söz-söhbət qalmaqal olmasın, ailələr bir olsun, ailələr dağılmasın, balalar atasız, anasız qalmasın, körpələr babasız, nənəsiz qalmasın. Çünki körpə babı ilə, nəni ilə nəfəs alır və heç birinizdə xəstələnməyin.
Ancaq Allah hamınıza can sağlığı, uzun ömür versin ki, heç kim, heç kimə möhtac olmasın. Amin Allah. Dəyərli izləyicilər, sabah bizim həkim qonaqlarımız olacaq. Və xatırlatmaq istəyirəm ki, sabahki həkim qonaqlarımıza müraciət etmək istəyənlər, daha diqqətli olun ki, görün kimlər olacaq və o həkimlərin peşəsinə uyğun xəstələr müraciət edə bilərlər və yaxud da sabah səhər 10 tamamda Space kanalında ola bilərsiniz. Sabah verilişimizin həkim qonaqları endokrinoloq İlkin Əhmədov, ultrasəs və elostomatriya həkimi Zümrüd Ələkbərov olacaq. Bu həkimlərin sahəsinə aid olan xəstələr həftənin birinci günü saat 10:00-da, daha doğrusu sabah 10:00-da Space kanalında ola bilərsiniz. Çünki bu həkimlər sabah bizim qonağımız olacaqlar. İndi isə ekspertimizin biri də gəldi. Tıxaclar bilirsiniz ki, var. Hələ bir-bir maşallah gələcəklər. Eybi yoxdur. Kəmaləddin Qədim, prezident mükafatçısı, Azərbaycan Yazıçılar Birliyinin üzvü və şair. Xoş gəlmişsiniz. Keçək günlərdir müzakirələr gedir. Bütün insanlar hamısı artıq mənim sosial media hesablarıma yazırlar. İlham müəllim, Kemalın axırı nə olacaq? Flankəsin axırı nə olacaq? Sizin oğlunuzun sol Famil nə olacaq? Babək nə olacaq? Hamını soruşurlar. İnanın ki, hamını soruşurlar. Bütün Azərbaycan, Rusiya, Almanya, bütün xarici dövlətlər ancaq bizim verilişdən danışır. Bəzi insanların burada elə bir gözü kör olub. Mən bilmirəm, nədəndir, hamısı zəmanədəndir, problemi yoxdur. Dünən verilişimizi bir cavabla bitirdik. Kemal bizə dedi ki, mən anamı bağışlamayacaq və ona halallıq verməyəcəm. Kemal, gəl balamsan, gəl bura, gəl. Maşallah, elə də gəlsə, elə bir məni döyəcəksən, gəl. Gəl, Allah saxlasın səni, gəl. Hə, balamsan, danış görüm. Dünənləri biz bitirdik sözümüz ki, anamı bağışlamayacam və anama halallıq verməyəcəm. Mən dünən də bu cavabı dedim və bir daha eşitməyənlər də eşitsin ki, heç bir evladın ixtiyarı yoxdur ki, atıya, anaya halallıq versin. Biz atadan, anadan halallıq almalıyıq. Gələndə onlar da bizə, övladlarımız da bizə verməlidir. Bəli, bəli. Onlar bu da övlad olaraq vermir halallığını. Mən də normal qəbul edirəm. Siz də normal qəbul edirsiniz? Çünki bu yaşında bu burada oturası deyildi. Ana nəvazişi görmə vaxtıydı. Ana bunu zamanında yanında olmayıb. Haradaydı ana? Aha. Yəni bu yad kişi bu qədər mişirin oldu onun övladından. Aha. Bu övladın günahı yoxdur ki, ana gətirib onu. Ərzə yazıb gəlməyib bu həyata. Ana gətirib. Mən onu bilirəm. Əgər, mən keçən dəfə demişdim, bu gün də vurğulayıram. Mənə elə gəlir ki, bu övladlıqdır bu oğlan. Ananın öz uşağı deyil. Çünki övladlığa belə insan... Siz bəlkə də bu münasibətdən deyirsiniz ki, yad ola bilər. Çünki nə qədər də ana, nənə baba sağ olduğu vaxtı buna yaxşı münasibət göstərirdi bu Kemala. Amma onlar dünyasını dəyişdikdən sonra ana əsl analıq obrazına girir. Artıq ana olmur. Hansı ana yad kişi örgədər ki, gəl bunu biraz da artıq yemək verməyək. Amma mən, Fatma xanım, araşdırmışam qonşulardan, bütün yaxın qonşulardan. Kemalın dediyindən gəlir, danışırır. Gözləri ilə görənlər də deyiblər ki, bu o xanımın həqiqi evladıdır. Yəni, yad deyil, ögəy deyil. Məli, həqiqi evladısa, onda o insanın, həmin qadının nəsə psixoloji problemi var özəm. İndi onu bilmirəm. Kemal, dünən mənə... Onu bilmirəm. Kemal, bir sual maraqlandırdı İlham əmi. Dünənləri sən qeyd edirsən ki, mən Xaçmazdan da qaçdım. Xaçmazda ki, səni döyən yox idi, söyən yox idi, niyə qaçırdın? Orada işlədirlər mənə çünki, ona görə. Deyə anan yox, nənən yox, baban yəni. Yaxşı, o dayı səni işlədirdi, sən niyə aparırdı səni yanına? Yaxşı. Deməli, sən özündə bir səhv axtardın, sən özün bir yerdə qərar tutan adam deyilsən. Yəni, bunun biri pis oldu, ikisi pis oldu. Günahkarı kimdir? Niyə?
Kimdir günahkarı? Yaxşı, ananı bildik günahkardır. Bəs bunu dayı yiyəli eləyib buna, dayı özünə götürüb aparıb kaçmaza. Dayını da dayılığı, dayısı da ögey dayıdır. Sağ ögey olsun. Dayısı. Aparıb səni. Ki sənin isti ocağın olsun, evin olsun, eşin olsun, bitkə çörək versin, düzdürmü? İndi bir dəqiqə qardaş qardaşa dəstək olmur, atır qırağa. Ögey bacının övladına yiyəli eləyib. Düzdür mü? Maraqlıdır. Nə fikir var imiş, nə qərəzli fikir var. Onun öldürənləri o mövzuya toxundu. Yaxşı, belə eləyək də. Belə eləyək də, Peyman bəy. Üzr istəyirəm. Çox yaxşı müzakirə edirsiniz, həqiqətən. Ekspertlərimə, mənə də deyiblər ki, məsəl üçün, bəziləri deyib ki, dayısı ona gözəl baxıb, hər cürə şərait gözəl yaradıb. Gözəl baxan yerdən niyə qaçdın? Bəziləri də deyib ki, qaçıb, Kemal, bala, səni harda işlədirdilər ki, deyirsən pulumu vermirdilər. Səni dayın aparıb. İşte, mən həmin o rayonda. Hə. Rəyim oba kəndində, Xaçmaz rayonda. Hə. Nə işləyirdin orada? Orada mal otarırdı. Nəmi orada mala çıxadırdı, nəmi tayan təmizdirdi. Bala kəndlinin sahəsi odur da. Yəni sən orada gedib müdür işləməyəcəydin ki. Sən o evdə çörək yeyirsənsə. Qulaqası, dayının heyvanlarını otarırdı. Dayım oğlu ilə orada çıxırdı, orada mal heyvanı. 200 mal heyvanı otarırdı. Dayım da onun rayona gəldi. Ailə qayğıları idi, bala. Kəndə yaşayan malı da otarmalıdır. Bir ailə kimi yaşayıblar, bu ailə kimi də o işləri görüb də bu. Yəni kəndin maldarlıqla məşğuldur, malı da otarmalıdır. Bacan uşaq da deyil, maşallah böyük oğlandır. Kemal, bu evlərdə o işləri görürlər. Burada nə var ki? Dayın səni yedizdirirdi. Yemək verirdi. Amma axırda da deyirdi ki, bu nədir? Yani anası da evi satdı. Qulaq as, qulaq as, bir dəqiqə. Bilsəyim də bunu gətirməzdim. Qulaq as. Məlim, mən sizə bir şey deyim. Əyin baş alırdı sənə. Bir dəfə almışdı, sonra almadı. İlham Məlim, bəli. Mən sizə bir reallığı deyim, hiç Kemaldan yox. Başqa bir uşaq var. Ata-anası, anası daha doğrusu, nəsə düzgün yolda deyildi, rəhmətə getdi. Ata da yox idi, qanunsuz, qeyri-qanun uşaq idi. O uşaq dayının yanında qalmadı. Hansı ki, dayı gəlib götürmüşdü ki, onun yanında qalsın. Mən sual verdim, niyə qalmadın? Dedi ki, mənim əmən yadın yanında qalmağa mənə daha rahatdır. Çünki deyir, otururam, dururam, dayım arvadı, dayım uşaqlar, hamısı mənə ki, bu da anasının bir tayıdır. Bu da anası kimidir. Ana hər dəfə mənəvi cəhətçi öldürür. Zirzəmidə yaşaması, oradan, zirzəmidə yaşaması. Bəzən elə bir yer var ki, zirzəmi oradan rahat gəlir insana. Bəs bunun sağlamlığı? İnsanın mənəvi cəhətdən o qədər sözlə öldürürlər ki, bəs insanın özünün sağlamlığı? Başımıza gəlməyib. Ona niyə? Bir balaca üçüncü olsun, eyb yox, mən orada yataram. Tək danlaq eşitməyim, tək artıq söz eşitməyim. Bu, Bakı şəhərində yaşamayıb. Gəlməyib başımıza. Bu kəndə gedib, Xaçmaza gedib, o ailə də maldarlıqla məşğuldur. Neynəməlidir? Kənd həyatıdır. Tək, Fatma xanım, üzr istəyirəm, tək bu kişini göndərsəydi, heyvan otarmağa siz deyənə bəli mən də haqq verərdim. Özün oğlu da gedir. Öz övladı ilə, öz oğlu ilə birlikdə. Öz oğluna demir axı anası baxmır mən baxıram. O sözü demir axı. Öz oğlu ən azından doyunca qarnı doysa yemək yeyir. Niyə? Uşaq bir kişiyə də verib də. Bu kişiyə də paltarını alıb, əynini alıb, başını alıb və qarnını da doyuz. Evdə ata ana da gileylənər övlada, irad tutar. Başqa burada nə var ki, bu gedib indi düşəndə də deyər ki, anan sahib durmur, vatan sahib durmur, qalıb sən məni ötəmə. Yox, belə yanaşmayın ki. Yetimin qüsuru da çox olur, görən də çox olur. Hər şeyini bunu müdafiə edir ki, hər şey belə olmamalıdır, belə olmamalıdır. Anası sahib durmur, bu da deyir ki, sən valideynlərin sahib durmur, düşəndə gileylənib də, yəqin narazı qalıb. Nəyə görə deyirəm ki, Kemal anasına düz eləyir. Öz oğlu da gedib, bu da gedib. Bax, bayaqdan görsə, hamı eyni söz işlədir. Ana sahib çıxmırsa, başqalarına nə gözləyək? Bax, görürsünüz, siz doğru vurğuladınız ki, yəni öz oğlu ilə bərabər göndərilmiş Peyman da onu deyil. Amma Kemal, bir evdə insan öz mal qarasını otaranda kimdənsə pul alar. Yox. Artıq sən o evin bir üzvü idin. Hə, biz də kətdə yaşamışıq, heyvan növbəsinə getmişik, nə bilim, nə işlər görmüşük evin. Valla, kətdə nənəm gelin mal nobatı deyirlər. Nobatı gələndə, biz sevinirdik ki, bu günləri mal otarmağa gedir. İlham Əli, mən belə başa düşürəm, artıq neçənci verilişdə mən Kemalı burada görəm. Kemalın özündə bir problem var. Özü bir yerdə qərar tutmur. Yəni, sən, oğlum, nə axtarırsan, nə axtarışındasan? Yəni, bunu biri pis oldu. Ananı başa düşdü, pis oldu. Rəhmi başa düşdü, pis oldu. Dayını başa düşdü, pis oldu. Bəs nə axtarırsan? Axtarışda dönəmir ki, mən ayrıca yerim olsun da qalmaz. Çünki dayını deyim də, dayı onunla apardı rayona. Bəli. Daimən birinci yoldaşı qəbul eləmədi.
Dedi niyə? Dedi anası evi satdı, çıxdı getdi. Gülmürat da deyini başqasını yaşı. Bə bunu nəyə gətirməyim istədi? Mən deyim buna baxacağam. Da haqlıdır da. Oğlu da bir yanına söz eləyir, gəlini də bir yanına söz eləyir. Gəlini bir anası rəhmətə gedib, oradan isə yas oldu da getmişlər ora. Oradan da qışqırdı salla. Dedi bu nəyə gəlir? Daima deyir Gülmürat bunu gətirmədi. Nəyə gətirsən bu bizim yanımıza dəqiqə baş gəlir. Qalır çörəyimizi də yeyir, bizim çörəyimizi yeyir, bizim yerimizdə yatırdı, bizim yerimizdə yaşayırdı, ha, çıxsın getsin nə deyir. Onun da obisi dağısı Elmura gəldi bizlə qaldı, indi sonra Kamal gəldi, indi anası gələcək, daha biz nə vaxt kim baxacaq? Bizim öz problemimiz yoxdur. Sən sözündən belə çıxır ki, hamı pisdir, bir dənə sənsən yaxşı. Dur, özlərin arası söylə, mən heç... Yəni, sən bu boyda yapayım? Sənə diqqət, qayğı, hörmət, nəvaziş göstərənlərin hamısını pis elədin, bir dənə sən yaxşı oldun. Neçə yaşın var Kamal? 22. 22 yaşı var, yox. Uşaq da yox, həyatda bir gün görmür. Bilirəm, başa düşürəm. Bədbaxtçılıq oradan başlayır ki, ana diqqətsizliyi, ana nəvazişindən məhrumdur. Ananın mərhəməti olmuyor. Ana sağ olul, ana basırılıb. Amma yoxdur. Bugünkü günü, Fatma xanım, bir şey də qeyd eləmək lazımdır da, buna yə duranlara, bu kişiyə yə duranlara... Yə duran. Yə duran bilsən, niyə yə durub? Qapısında işlətmək üçün yə durub. Nə yə durum, ha? Oğlu var da, oğlu işlədir. Nə olsun ki, oğlu? Fatma xan, Fatma xan, axı dayısının oğlu da ondan bir bərabər mal otarırmış, hayır, ot biçirmiş, bir yerdə də. Dayısının oğlu da ondan gedə bilər. Prost sadəcə buna nəzarət eləyib bəlkə, nə bilirsiniz? Heç dayın borcu deyil ki, bunu saxlasın. Özündən sonra. İş elə ora gəlib çıxıb ki, dayılar, əmlər. Dayını qınamıram da. Sağ olsun ki, əgər bir övladı ana sahib çıxmırsa, dayını niyə qınayaq ki? Yox. Onu gücü çatıb eləyib də dayı. Nəyə gücü çatıb elə sağ ol deyirəm mən ona ki, ən azından bu boyda da olsa çörək eləyib. Amma Kamal xan onu buraxırıq yapışıq. Kamal deyir ki, onlar da pis olur. Sən istəyirdin dayın oğru otururdu, yoxsa bir yerdə o da səninlə çalışırdı. Dayım gəlmişdi, sonra mən dayım getdi Bakıya, dayımın böyük dayısı var, böyük dayısının yoldaşı var. Şahinlə Nazilə 20 yanvarda qaldılar. Dayım getdi, onlarla danışdı, dedi bəlkə gedək Bərdəyə, anası gələdi, Kamalın anası gələdi. Gedə bir söz söhbət görək, nə söhbət gedir orada. Dedilər, yaxşı, oradan səs atdı oğluna, dedi, oğlu, dayımın oğlu Kənana. Dedi, Kənan, Kamal adı nə orada, anası Bərdən harasında qalır. Dedim, Bərdən yanı 30 kilə qəsəbəsi Acəməti kəndində qalırlardı. Dayımın maşınına getdilər Bərdəyə birbaşa. Getdilər orada qapı içəri, getdilər anamla söhbət elədilər. Anam da daima deyir, dedi, Gülmürat. Bəs biz onun əlinə 3-4 manat pul verdi, onu yola saldı, ona deyim ki, bizim yanımıza gəlməsin, getsin dayısını tapsın, getsin atasını tapsın, kim nə istəyir qalsın. Dayım da sonra gəldi, orada nəsə nəm, orada danışdılar, elədilər, söz aparırlar. Hələ dayım telefonu anamın şəkilini çəkdi, evin şəkilini çəkdi, Bərdədə olan. Dayım gül qaldılar anangildə o gecəni. Bərdəyə getdilər, bir 4 saat söhbət getdi olana, anamla söhbət edəndə... Yox, gecəni qaldılar mı anangildə? Gecə vaxtı çıxdılar, səhər gəldilər də onlar. Onda qalmadılar. Xeyr, qalmayıblar. Sonra gəldilər, sonra oradan daim oğluna səs atdı. Dedi ki, mən getdim Bərdəyə anasının yanına. Anası deyir, vəziyyəti pisdir, nəm arıqlıyı. Uşağını da görmüşəm, uşaq qız uşağıdır, gözəl gözəl uşaq. Nəm anası deyir ki, bəs biz Kamal nənə 3-4 manat pul vermişik. Bəs deyir, onu yola saldı, deyir, dayısını tapsın, nəm flankəsi tapsın. Daim də oradan zəng vurur, oradan daim oğlu, bibi, gəlini, bir də daimin obisi oğlu. Oturublar orada daimin səsinə qulaq asıblar, hərəsə bir sözlə mənim üstümə atıblar. Deyirlər ki, anan düzdür, bəs sən niyə qalmamısın olan yanına? Deyirəm də, anam evi satdı, çıxdı getdi, daim də bir tərəfdən düşdü, qohumların hərəsə bir tərəfdən düşdü. İndi yaxşı, anam çıxdı getdi, hərə bir tərəfdən düşdü, mənə yiyə çıxmadınız, anamla onu gətirdi evə, o da mənə döydü, evdən qaçdı, məştəqəyi də saldınız, daim də bir tərəfdən dedi salon məştəqəyi, orada bir tərəfdən qohumdan ərəs bir tərəfdən deyilir məştəqəyi. Yaxşı, Bərdəyə köçəndə də, Bərdədən də qaçdınlar. Kamal, Bərdə Kamal, döyü, baba Bərdən adı çəkdi, bir dəqiqə, bala, bir dəqiqə. Səni Bərdədən anan yola salanda, doğrudan mı sənə pul verdi ki, get dayını tap? 22 manat pul verdi. Avtovağzala bircə gün saxla evdə. Evdə həyətdə yatışdırdı. Bir gün saxladı. Kimə dedi? Apardı taksi ilə, rəhimli elə bir saxladı. Həmin vaxtda neçə yaşın var idi? Bircə də, neçə yaşın var idi?
20 yaşım var. 20 yaşım var idi də, düşüncəm var idi də. Bax burada savadlı savadlı danışırsan. 2019 ayında olmuşuq. Tarixi hadisələr hamısı yadındadır, düzdürmü? Nə hamısı olan. Yaxşı, axırıncı dəfə nə vaxt döyülmüsən? Rəhim tərəfində axırıncı dəfə nə vaxtdır? Neçə yaşın var idi? Onu uşaq idi, Mehdiyabadda döyüldü. Axırıncı dəfə neçə yaşın var idi? Bərdədə neçə yaşın var idi döyüləndə? Onda Məşdağda məni Bərdəyə aparan gündə döyüldü. Onda qışda otaqda soyuq. Neçə yaşın var idi oğlum? Neçə? 21 yaşım var idi. 21 yaşım var idi. 19 yaşında Bərdədən yolladı. 21 yaşında Məşdağda. Niyə polisə müraciət eləmədin? 21 yaş. Hər bir vətəndaşının da yanındadır. Sən burada böyük səhvə yol verirsən. Və Azərbaycan dövləti də hər bir vətəndaşına sahib çıxır. Heç haqsızın yanındadır. Və hüququ, haqqı tapdalanmış insanların həmişə yanında olub Azərbaycan sən dövləti. Sən yalnız və yalnız dövlətinə və polisinə sığınmalıydın. Bəli. Onlardan imdad istəməliydin. Ona görə mən o sualı verdim ki, sənin axırıncı dəfə döyüləndə neçə yaşın var idi? Körpə olsaydın deyərdim ki, bəli, gedərdim müraciət eləyəndə deyərdilər ki, anlaqsızı, yaşı çatmır, hətti bəlkə də psixoloq çatıb. Dəvət elə, hətti buluğa çatmayıb. Amma 21 yaşın var idi sənə. Hətti buluğa çatıb, ondan sonra hüquqları bəli, bəli 21 müdafiə eləmək üçün dövlətinə və polisinə sığınmalıydın. Vəssalam. Sənin bircə çıxış yolu bu idi, bundan başqa heç bir şey yox. Anası yanından çıxanda 20 yaşında çıxdı. Ana ayrılmayıb. Anası ana yanından gəldə 20 yaşım var idi. Adı böyük oğlan imiş. Bəs mən onu deyirəm. Deyirəm ki, nəsə danışdıqlarında qeyri-səmimilik var, boşluqlar var. Yaxşı, burada savadlı danışırsan, hər şeyi, bütün hadisələr yadında qalıb. Nə qədər savadlı olsa da, mən indi deyə bilmərəm, həkim daha yaxşı bilər. Baxan kimi zaten onda psixoloji problemlərin olması görünür. Bilirsiniz, mən istərdim ki, əks tərəfi də qulaq asaq. Biz çox şeyləri bilmirik də, biz onun dediyindən nəsə yaradırıq, fikirləşirik. Mən istərdim anası ya da əks dayısı. Əks tərəf susub da. Sevin xanım, əks tərəf susub. Əks tərəf. Çünki problem var. Özündə bir cəsarət tapıb, cürət tapıb çıxıb efirə qoşulmur. Nə də efirə gəlmir. Sanki öz övladından utanır. İnsan dünyaya gətdi, övladından utanır mı? Mən bir söz deyim ki sizə, insanı, mən də tibb sistemini dəyişdirəm. Qüsuru olmayan, problem olmayan xəstəni heç kim yaza psixiatrik ekspertizadan diaqnoz qoya bilməz. Məni aparsalar o psixiatri klinikasına, Məşdağa, mənə bir diaqnoz qoya bilərlər. Deyə bilərlər ki, məndə hansısa bir problemlər var. Sizə nəsə problemləri var bu uşağın. Onu araşdırmaq lazımdır. Biz psixiatra görsədək. Araşdırırıq. İndi ona yavaş-yavaş gəlib çatırıq. Burada Kamal deyir ki, orada işlədirdilər, pulumu vermirdilər. Kamal, yaxşı, bax, gəlmirsən, Bakıdasan. İndi harada işləyirsən, hardan pul qazanırsan? De, bir görək. Mən günü bir mağda işləyirəm, məncə meyvə tükanlarından, yer süpürən, zibil atıran, su daşıyıram. Günü bir mağda. Amma daimi, dayın yanında rahat yeməyi. Bir manata ardı iş var idi, bir manata iş var. Evim var idi. Elə şey olar. Dayın arxanda durmuşdu, dayının balaları yəqin ki, ətrafında olardı, o da sənin ocağın olardı. Günü bir manat. Kəmal, günü bir manat heç yanda işləyir. Yox, yox, həqiqi elədi. Həqiqi elədi, amma mən sizə bir şey açıqlayacağım. Hamınızın diqqəti məndə olsun. Bir şey açıqlayacağım. Biz nələr bildik, nələr bilirdik, amma nələr öyrənmişik. Özünüzdə şok yaşayacaqsınız. Birazdan. Mal, davam edirik, bala. Haradan fırlanırıq, gəlirik yerdə. Sən anamı bağışlamayacağım deyirsən. Həyatı boyda bağışlamayacağım. Kamal. Çünki anam deyə etikadan kənar sözlə danışır. Daim deyə etikadan kənar sözlə danışır. Anam yanındakı da o etikadan kənar sözlə danışır və 3 nəfər mən günahlandıram da bunu. Kamal, hamı etikadan çünki kənar sözlə danışır. Çünki 3 nəfər mən hesab eləmirəm. Kamal, deyəndə ki, Kamal, bir dənə oldu sən aydan arı sudan durursan. Kamal. Hamı pis oldu, bir dənə sən yaxşı oldu. Kamal, kişi kimi etiraf elə. Sən özündə heç bir zərrə qədər də günah hiss eləmirsən. Mənim günahım yoxdur, mən. Görsən, gözəl söz dedi Sevil xanım. Günahsız insan var. Ki, yoxdur. Deyirlər ki, ananız sizi
bu həyata gətirib, hətta uşaq evinə veribsə, sizə həyat verib, öldürməyib ki sizi. Mən başa düşə bilmirəm ki. Anası niyə boşu, anasından birini xəbər yoxdur. Bəlkə də belə çıxır ki, pişik də gündənçədən balalayır, it də balalayır. Fərqi nədir ki onda? Yəni biz insanıq, bizim o heyvanlardan fərqimizdəndir. Bəzi, mən sizlə, bəzi sözlərinizdən razıyam. No, bu oğlan, biz anasını eşitməmişik. Mən anlayıram. Bəlkə qondarma da bu sözlər. Mən anlayıram, amma çox fakt, belə fakt olaraq gözəl, bu insan dünyaya gələndə şey, ərzə yazıb gəlməyib. Xüsusi biz bilmirik, bəlkə özü qaçıb evdən. Ola bilər. Mən də bilirəm. Ola bilər. 4 il ana axtarmır. Dəyərli müsiflər heyətləri, əziz həkimlər, mən də bilirəm. Ancaq bir şey düşünürəm ki, insana dünyada ən təmənnasız xidmət eləyən anadır, evlada. İnanın Allaha, ana zülümlə, əzabla, dişiylə, dırnağıyla evlad böyüdür. Təhsil də verir. Heç gözləmir ki, onun evladı hansısa vəzifədə işləsin, gətirsin ananı və yaxud da atanı dolandırsın. Yeganə varlıq anadır ki, tam təmənnasız xidmət edir. Amma Kamalın danışdıqları tamamilə bunun əksini göstərir. Mən Kamalı da qınamıram. Kamalı da qınamıram. Yəni biz ikinci Kamal, tərəfi... Kamal atılıbdır, bu atılmışların cərgəsindədir. Bu anası niyə qoşulmur? O rayonda Bərdə rayonudur da deyirsiniz. Bəli, bu Bərdə rayonunun o salahiyyətli orqanlar var. Onu gedib araşdırmalarımız da araşdırsınlar, danışdırsınlar. Bunu bu vəziyyətə salıblar. Bunda bu gün düşmüş bunun üstünə bu uşağı qanamaq olmaz heç. Bu uşaq atılıb da. Bu uşağın biraz da xəstəliyi var. Ola bilər ki, mən belə düşünürəm. Zəif uşaqdır. Yəni, onda bu neçə gündə bir analı hissi oyanmadı. Bəlkə də anası bundan pis vəziyyətdədir. Ki onun ətrafı, qonşular. Mən keçən dəfə də dedim. Anasına o şəraiti yaratmırlar ki, bizim efirə qoşulsun. Əgər ailə qurub ərə gedibsə, deməli ki, ananın üstünə, bəs bunu dünyaya gətirən ata sağdır. Hanı ata? Məcəz ata rəhmət edir. Ata onun adı nədir? Qasımov Azər Kamalov. Ata Türkiyədədir mənim atam. Qasımov Azər. Atamın xəbəri yoxdur, anamın xəbəri yoxdur, dayımın xəbəri yoxdur. Bə kimin xəbəri olur? Qulaq as. Orda ananın Qasımov Azər Kamalov. Aton yoxdursa, əmin ol. Ata rəhmətə getməyir. Yox, atası sağdır. Səs sorağı çıxmır. Atası da keçmiş polisdə işləyib. Sonra da deyir ki, atam göy bazarda süpürgəçi işlədi. Yaşıl bazarda süpürgəçi işlədi. Ay sağ ol, yaşıl bazarda süpürgəçi işlədi. Yo, ola bilər. Ola bilər. Ola bilər. Mən araşdırmışam, məndə çox şeylər var. Amma mən istəyirəm ki, hələ asılsın. Çünki biz heç nəyi boş buraxmırıq. Yəni, yenə də deyirəm ki, bəlkə də o anadır. Səni dünyaya gətirən ata o zamandan bu zamana kimi sənə yaxın gəlməyibsə, yenə də o ananın qardaşları, ögək qardaşları sənə sahib çıxıb istəyiblər, sənə yardım eləsinlər. Bəlkə də, nə bilim, ananda biz bilmirik, nəsə problemlər yaşayır, başı qarışıqdır. Mən bir də soruşuram, bəlkə ananı bağışlayasan? Xeyrəm, mənliyidir. Mən bağışlayasam. Çünki 3 nəfər günahdır. Anamı da günah tuturam, dayımı da, bir də xalas qızı. Bir də nə söz olar deyir. Atan da günahı tutmursan? Niyə? Ata da. Nə? 3 nəfər günahdır. Atamı da, anamı da, dayımı da. Onlar birisi. Bəli, yaxşı, anam bəy efirə çıxmır. Niyə imkan vermirlər ki, anamda? Çünki yanındakı imkan vermir. Kamal, deyir, Kamal. Nə bağda ki, sən efirə çıxasan, ya da ki, sən mənim telefonu versən. Sən onda atalığın da, bu oldu 4. Atalığını da günahlandırırsan. Atalığım da günahlandırır. Çünki atalığım da ortada var. Çünki anam da imkan verir ki, doktor, ya buyurun. Çıxsın efirə yatan. Buyurun, buyurun. Olur bir söz deyim. Buyurun. Sizin 22 yaşınız var. 18 yaşından siz ucə savirşanaletnisiniz də, düzdür mü? Bəli, 18 yaşından həddi buluğa çatıb. Bəli. Siz özünüz üçün müstəqil insansınız. Anavızı, atavızı, babavızı, nənəvizi axtarmamalısınız. Özünüz öz işinizi görməlisiniz. Özünüz öz həyatınızı qurmalısınız. Unudun da yaxşı, ananız yaxşı adam deyilidir. Unudun Sevin xanım, onun 50 yaşında olsa onun ana nəvazişinə ehtiyacı var. Onun valideyn nəvazişinə ehtiyacı var.
Sevil onun xanım, neçə yaşında olmasına nasıl olur? Atılıbdır. Ama qafdan içəri girib anamı görməyəndə onu axtarıram. Atılıb həm də bu mülkiyyət, mülkiyyət hüququndan da məhrum olub. Buna çatacaq evdə qeydiyyatda olur. Nə mülkiyyət? Söhbət indi bunu qıçaq. Bu adam heç yerdə qeydiyyatda yoxdur. Bu adamın əlində bir dənə... Bir dənə şəxsiyyət vəsiqəsi də yoxdur. Doğum haqqında şəhadətnaməsi də yoxdur. Yaxşı, yaxşı. Ay müəllim, qurban olum sizə. Heç bir şeyim yoxdur. Mən sizə bir söz deyim. Demirsiniz, aparıb yatızdırmışsınız yaxşı ruhi xəstəxanada, dispanserdə yatızdırmışsınız. Eyb yoxdur. Yəqin ki, anası bilir, nəsə bilir ki, aparıb yatızdırıb. Heç olmasa bunu müvəqqəti olaraq qeydiyyata alqınan ki, bu adam şəxsiyyət vəsiqəsini alsın, biz geçirib bizə verməyəcəklər. Deyəcəklər, deyək. Çünki bu adam ruhu xəstəxanada olduğuna görə bunun ancaq yeganə varisi anadır. Və iddia edir ki, Kamal iddia edir ki, ona şizofreniya diaqnozu qoyulub. Yaxşı, biz getdik, bizə verməyəcəklər. Heç olmasa bu uşağın şəxsiyyət vəsiqəsi alınsın, bunun əlilliyi pensiyası alınsın, sosial yardımı alınsın. Valla bunun bəsidir də, yaşayacaqlar, onu da vermirlər. Bunu hansı sənətlə o xəstəxaniyə dispanserə qəbul ediblər? Nəyin əsasında orada qəbul edir? Nəyin əsasında? Kamal cavab verir. Doğum haqqında münşadat əməsi də olmuyor. Nəyin əsasında? O vaxtı neçə yaş olur? 16 yaşı olmamış. Mütək sənəd olan İlham əlim, mütək sənəd aparıb qoyublar. At familiyasını təsdiq eləyən, təsdiq eləyən bir sənəd olur. Birinci uşaqlarla qoyublar xəstəxaniya, sonradan böyüklərlə. Mütək bir sənəd olur da. Bəli. Kamal, şəxsiyyət vəsiqəsi var, Kamalın var. Ha, deyir, heç nəyim yoxdur, ona görə deyir. Şəkilsiz şəxsiyyət vəsiqəsi var. Şəkilsiz. Şəkilsizdir. O da qəbul, o da ədalət doktor, şöbəmdir, onun şöbədə. Böylən şöbəsi. Orada qalıb. Bəli, orada qalıb, orada çıxan, mən məşdağına evə apanı vermiyib. Havada qalsam da indi yox. Amma əlində yoxdur da. Yəni, bu kişinin əlində yoxdur. Buna verən yoxdur axı. Bunun əlindəki həkimin verdiyi epikrizlər, ondan sonra diaqnozlar heç nə yoxdur əlində. Kamal, yaxşı, niyə ana, 9 ay bətinində saxladığı öz evladın bu günə qoysun, səbəb nədir? Çünki anam görür ki, da nənəm, babam da rəhməti getdi, anam da nə var ki, istədiyini elə sən. Abala, səni dünyaya nənəyə babaya görə gətirmirlər, sən nə danışırsan? Nənəm, babam deyir, rəhmətə getdi, ona görə mən yadırmadım. Yox, ata görür. Atanla sazış bağlamışdı ki, mən səndən ayrılacam, Kamal dünyaya gətirəndən sonra, mənim də anam atam vəfat eləcək, Kamalı atacam çölə. Danışanda biraz məntiqlə danışmaq lazımdır. Atamla bir tərəf çəkildi, dayı da bir tərəf çəkildi, hərəsi bir tərəf çəkildi. Atası atıb gedibdi, atası. Mən başa düşürəm ki... Anası da yəqin onu acıq edib sahib durmur da. Əgər, bu məntiqi nəticə budur, ha bu. Bu evladdan uzaq olsun, onu belə heç hamilə qalmazdı, o saatda dünyaya gətirməzdi. Deməli, dünyaya gətirib ki, bunu saxlamaq fikrinə gətirib də. Axı Kamal xatırlayır ki, gözəl günlər yaşayıb, babalı, nənəli, dayələrlə, gözəl restoranlarda ad günləri olub. Oğlum, sən təhsil almışsan? Necə? Məktəbə gedmişsən? 9-a qədər oxumuşam. 9-a qədər oxumuşam. Vəsiqən var 9 ili qutarma haqqında. Xeyrəm, o... Sən nəyin var, sən sağ olasın. Heç nə yoxdur. Bu işin kökündə, Kamal, sən baxılaram ki, valla, indi sənə nə diaqnozu qoyulubsa mən bilmirəm, amma bəzi insanlardan çox ağıllı danışırsan. Kamal, sənin fikrincə, anan səninlə niyə belə davranır? Bunun kökündə nə var? Çünki anam istəyib. Anam, çünki mən anamı neçədə telefonda tutmuşam görüntü WhatsApp-la Rəhimlə danışan vaxtı, tanış olan vaxtı. Çünki Rəhim o vaxt onda Bərdəli idi, Bərdəli adına Yerevanlı olub, sonra gəlib Bərdəyə qaçqın gəlib. Binəqədi sentralda Fəhlə bazarında işləyib o. Orada anam gəlib onun neçədə görüşür, neçədə danışır, daim neçədə xəbər tutur ki, Agil sən kimdən danışsan deyir, sonra anamın üstünə düşür, sonra mənim söyləyir ki, Kamal, sən anamın kimdən danışır, mənim kimdən danışır, özü danışır. Mən neyini oğlum, sən mən neçədə tutmuşam anam sən o kimi, ananın həyatıdır, o şəxsi həyatıdır. Ananın ki, deyirsən, mən anamı danışanda tutmuşam. Həmin vaxtda anan Qasımov Azərlə, yəni sənin atanla ailəli idi. Ayrılmışdı o vaxt. Mən balaca vaxtda ayrılıq. Yaxşı, anan atana sevib ailə qurub. Bəli, o vaxt. Sonra nənəm babam ayrılır. Yaxşı, bir sevgidən, burada sual ortaya çıxır. Əgər bir sevgidən sən dünyaya gəlmisənsə,
Da bunu da sən iddia edirsən. Bir sevgidən yox, iki sevgidən. İki sevgidən. Yəni deyəlim ki, anası sevib. Heç deyəlim Qasımov Azər. Qarşılıqlı sevgidən, nə qarşılıqlı? Qarşılıqlı sevgidən sən dünyaya gəlmisən, düzdür? Sənə qarşı niyə bu qədər qəddar olsun? Axı məhəbbətlə, sevgi ilə özdə şiddətlə. Peyman, Peyman. Bu hardan biz? Fatma xanım, Peyman. Hər halda ana danışıb da indi atasına olan məhəbbətindən. Hamısını biləcəyik. Hamısını biləcəyik. Siz bilməyin ki, burada kimsə oturub mənə nağıl danışır, kimsə nəsə deyir. Biz artıq araşdırmalar aparırıq. Biz nələr düşünürdük, amma nələr gəldi. Nələr bilirdik, nələr olacaq. Bunu birazdan inşallah hamınız biləcəksiniz. Gəl. Bəli, Kamal. Sənə axırıncı dəfə sual verirəm. Və son cavabını de. Əgər bilsən ki, biz bilmirik nə var, nə yox, o tərəfdə nə baş verib, mən hələ bilmirəm. Amma sadəcə insanam. Təsəvvür edirəm ki, bu qədər oğul burada otursun, ananın adın, kəndin, yaşadığı yeri desin, amma bir xəbər çıxmasın. Kamal, sən ananı bağışlamağa hazırsan ya yox? Xeyrəm, bağışlamıram. Çünki mən həddi bloğa çatmış adamam. Xeyr, mənliyidir. İndi həddi... Özüm öz həyatımda yaşayırlarım. Sənədlərimi gətsin, versin, məni haradasa qeydiyyata salsın, mən özüm öz başımı saxlayım da. Çünki mən 22 yaşımda, mən daha nə vaxt kimlə zirzəmdə yatsam? Daha zirzəmdə mənim sir sifətim mənim bugünə qalıb, ona görə. Bədənim balacala, bədənim zəifli, üzüm pis günə qalır. Bu neçə ildə? Bu 4 ilin içində məndən nə vaxt kimlə yaşayacaq? Bu 4 ilin içində ən yaxşı, rahat, haçan yatdın? Ya, axırınca oteldə yatdım. Dünən. Bəli, dünən. Kamal, bəli. Sənə bir sualım da var. Əgər mən desəm ki, məsələn, Allah eləməmiş kimi, anan ölüm ayağında olsa, son nəfəsində olsa, yataq xəstəsi olsa, son günləri olsa belə. Məsələn. Onu bağışlamaq istəyərsən, onu görüşmək istəyərsən onunla. Anamın yanındakı icazə verməz axı, desin ki, gəl Bərdəyə, gəl anabı gör. Sən, mən heç getmərəm. Sən yanındakın qoy kənara, anandan danış. Sənin cavabı istəyirəm mən. Getmərəm mən, mənliyi deyil. Çünki mənə əzab da verdi, əziyyət də verdi, evin patmanını salla, 6 ayda saxladı, mənim sifətim bugünə qaldı. 4 il o zilzəmdə qalmaqdan üzüm bugünə qaldı, yaxşı, bədənim zəifliyir. Yaxşı Kəmal, bunları dedim. Mən sağlamlığıma, yaşamağıma, həyat qurmalıyım mən. Yaxşı. Mən haradasa işləməliyim. Yaxşı, Kəmal. Əlimi ayağımı saxlamalıyım mən, mən nə vaxtım belə olur. 9 ay səni qarnında saxlayan. 9 ay məni saxlayan anada atı, doğma ata bir tərəfə çəkildi, anamla bir tərəf çəkildi. Dayı da belə getdi, mən nə vaxtım belə olur. Bu Kəmalın dedikləri düzdürsə, mən Kəmala haqq verirəm. Əgər dedikləri düzdürsə. Əgər düz deyilsə bilmirəm. Indi. Yaxşı, nə deyirəm? Mən bir şey deyim, əgər nəyə görə deyirəm? Bəzən valideynlər cavan olduqları vaxtda uşaqları atırlar, uşaqlara baxmırlar. Ancaq uşaq əldən ayaqdan düşəndən sonra uşaqlardan tələb edirlər ki, bəs gəlin mənə baxın və biz də həmin uşağı qınağa atəşinə tuturuq ki, sən necə ata-anava baxmaya bilərsən? Amma zamanında da ata-ana ona baxmayıb, bax, o qayğını görsətməyim. Əgər Kəmal dedikləri düzdürsə, mən Kəmalın anaya hal-hal verməməyini başa düşərəm. Bizim əməkdaşlarımız Bərdə rayonuna getdilər və orada Aygün xanımla, Kəmalın anası ilə söhbət etdilər. Gəlin bir yerdə izləyək. Yaxşıya doğru verilişinin dəyərli izləyiciləri, biz Bərdədəyik. Kəmal bizə müraciət eləyəndə bildirdi ki, anam var, amma məndən imtina edib. Biz də Kəmalın anasının axtarışına çıxıb gecə yarısı gəlmişik Bərdəyə qədər. Görək, valideyn ana öz övladından niyə imtina edib? İnsan öz doğma övladından niyə əl çəksin?
və onun həyatı bu qədər mi onun üçün önəmsizdir? Hər halda suallarımız olacaq. Biz izləyirdiniz neçə gündür? Bəli. Orada səslənən iddialar, Kemalın çıxışları. Bəli, dayısı qızı da zəng elədi. Mən qulaq asırdım. Mənə həyəcanlanmaq, hissənmək olmaz deyə ona görə mən özüm-özümü sındırmamaqdan ötəri zəng eləmədim. Mən biabr elədi, yoldaşımdan bir yerdə qayıtdı, dedi, məni döyür, söyür. Nə bilim, məni padvalda yatızdırıb, bəli, bəli. Zirzəmidə qalıram. Amma yalan deyir. Bizim bu evin padvalı yoxdur. Kemal ilk ailə həyatı birinci yoldaşımlandı. Yoldaşım mənə döyürdü, söyürdü. Bir il, üç ayın gəlin oldu. Yoldaşım mənə döyəndən sonra atam, anamdan ev tələb elədi yoldaşım. Ayrıldı ondan sonra. Atam onu aliment kəstirdi. Mən istəmədim. Kemal mənimlə qalırdı. Kemal oradan fərqli bir həyat hekayəsi belə deyim də təqdim elədik. Nənə, baba yanında böyümüşəm. Çox imkanlı bir ailənin uşağı olmuşam. Nəvazişlə böyümüşəm. Mənə dayələr tutulub. Yox. Yalan. Kemal deyilədi ki, mənim babamla nənəm rəhmətə gedəndən sonra anam tamamilə dəyişdi. Mənə qarşı aqressiyası yarandı, məni döyməyə başladı. Kemal çox nah yerə eləncə sözlər deyir orada. Mən elə ana deyiləm. 2017-ci il. Kemal, mənim yoldaşım, üçümüz gəldik Bərliyə. Burada yoldaşım ona getdi, velisipet aldı. Qayıtdı mənə, dedi ki, siz mənə planşet telefonu almasanız, mən qaçacaq. Yoldaşım buna hər şey elədi. Kravat aldı, ondan sonra ona ayrıca otaq elədik. Özü üçün qalırdı, yeyirdi, içirdi, gelirdi, gəlsəkdə kətdə zatda oynayırdı özü üçün. Bir də durduq, gördük ki, Kemal yoxdur, qaçıb. Yoldaşıma zəng gəldi ki, bəs Kemal Ağcabədiyə qaçıb. Velisipetlə qaçıb Ağcabədiyə. İkimiz getdik Ağcabədiyədən, bunu polisdən gətirdik. Soruşduq Velisipetin anayı Kemal. Dedi ki, bəs Mirzəxan kəndində bir uşağa satmışam. Yoldaşım getdi o velisipeti aldı. Həmin adam kimdən ki satmışdı, həmin adamdan aldı velisipetini. Planşetini də alıb satmışdı. Bakı niyə can atırdı? Sizcə kənd həyatına öyrəşə bilmədimi? Qalmırdı da, yanımda qalmırdı. Bakıda da neçə dəfə Mehtəbatdakı evdən qaçırdı. Açarıdı, gizlədirdi. Gəh yastıqın altına qoyurdu, gəh döşəyin altına qoyurdum ki, bu götürüb qaçmasın. Gizincəli götürüb qaçırdı, çıxıb gedirdi. Bütün qonumuz, əqrəbəmiz deyirdi ki, bu uşaqda çalışmamazlıq var. Onu deyirdilər ki, belənçi uşaqların məktəbləri var. Bakıda var. Çətin tərbiyə olunan uşaq. Ay, sağ ol. Olan məktəbləri var deyə, deyirlər ki, aparın, qoyun ora. Mən deyim ki, yazıqdır, belədir, elədir. İstəmirdim də, aparım, ürəyim dözmürdüm. Yenə də qohumumuz, əqrəbəmiz mənə dedi ki, bu uşaq da çatmır. Biraz qoy məştəğəyə, müalicə olsun orada. Apardım ora, dedilər ki, hə, bunda çaşımamazlıq var. Yenə yetməyə qoydum o. Diaqnozu nə oldu? Yəni, həkim nə təyin elədi? Yəni, onun xəstəliyinin növü nədir? Ruhu xəstə oldu. Ruhu xəstəyir. Şizofreniya? Yox. Bəs o elə təbii? Yox, şizofreniya. Yox, hanım. Mən ona şizofren kağıza çıxartdırmamışam, amma o özündən deyil. Bir həftə 10 gün qaldı oradan. Sonra ürəyim dözmədi, mən getdim onu oradan çıxartdım. 21-ci ildə qızımın 2 yaşı olurdu. Məştəqədən bizə zəng gəldi ki, bəs Kemal çıxıb gəlir rayona. Məştəqə elə bir ki, maşını ilə Kemalı gətiriblər bura. Yoldaşım onu sual verdi ki, Kemal, burada anavın yanında qalmaq istəyirsən, yoxsa gedirsən? Dedi ki, qalmıram. Çıxıb gedirəm. Dedi, Bakıya getmək istəyirəm. Mən burada qala bilmirəm, sıxılıram. Dedi, gedirəm daimiyam. Keçən il, yanvar ayında mən balinəçəyə düşdüm, Bərdədə, xəstəxanada. Məni yazdılar yoluxucuya. Demək, bir 10 gün, 15 gün orada yatdım balinəçada. Dedilər ki, serozsa. Vəziyyətin ağırdır. Ondan sonra mənə yazdılar Bakıya. Sonra 2 dəfə burada bir də xəstəxanaya düşdüm. Çünki qarnıma maya gəldi mənim. Mən Kemalın dərdini çəkməkdən xanım, mən bax bu vəziyyətə düşmüşəm. Bəli, hepatit C xəstəsi.
xanımı tərk edib bir məktubla. Dörd qız evladını ikisin uşaq bağçasında, ikisin də evdə yiyəsiz qoyaraq məktubda yazıb ki, mən səni artıq sevmirəm, başqasını sevirəm. Məni axtarma, axtarsam belə cavab verməyəcəm. Çünki mən başqasının yanındayam. Və uşaqları da atıb gedib. Dörd evlad. Dörd evladı atıb bu yetimin üstünə. Gəlin süjetimizi izləyək, özünüz gözünüzlə görəcəksiniz. Dəstələr də gətdilər, dedilər ki, hə, razı yox, gəlsin, gedə baxaq. Bunlar razılıq verdilər, ailə həyatı qurduq. Dörd dənə evladımız oldu bizim. Böyünün 4 yaşı var indi hal-hazırda, o birisinin 3 yaşı var, birinin 2 yaşı var, biri də 8 aylıqdır. 4 ay bundan qabağa, mən səhər tezdən durdum, Aygün durdu, mənə çay verdi. Mən getdim sahiyə, ot yığmağa. Haradasa 10 idi, evə zəng elədim, evin telefonunu açmadı. Bir 10 dəfə zəng elədim. Saat 3 idi, mən gəldim. Gəldim, gördüm ki, 2 uşaq ağlaşır. Balaca 4 aylıq uşaq, bir də 1 yaşında uşağı qoyub, çıxıb gedib. Məktub yazıb. Babək, mən sənə heç bir zaman layiqli bir həyat yoldaşı. Nə də ki, 4 uşağa ana ola bildim. Ümid edirəm ki, sən məndən də daha çox xoşbəxt olacaqsan. Mənim həyatımda bir başqası var və başqasını sevirəm. Səndən artıq dərəcədə yalvarıram, məni bir daha axtarma. Nə də ki, mənə zəng vurma. Onsuz da zənglərin cavabsız qalacaq. Mən onun yanında olacaq. Ümid edirəm ki, tez bir zamanda boşanmağa ərzə verərsən. Mən də zəng elədim bölməyə, polis bölməsinə. Ki, gəlin, baxaq, görək bu nə vəziyyətdir, nədir? Polis bölməsindən gəldilər, zəng elədi. Dedi ki, mən öz istəyimlə gedirəm, istədiyim var. Xahiş eləyəm, mənə axtarmayın. Mən istəyirəm ki, o insan analıqdan məhrum olsun. Mən o uşaqları vermək istəmirəm. Özü nə tərə ana oğurdursa o uşaqlara qarşı. Uşaqların gələcəyi də heylə olur. Deyirəm, doğrudan da, biz nələrə doğru gedirik, bu yandan bizi nələr çəkir. Dörd qız evladı, dörd körpə. O körpələrin günahı nə idi? Əgər sevgi yox idisa, təsadüfü bir dənə uşaq oldu. Təsadüfü oldu. Bəs ikinci... Üçüncü, dördüncü, mən çox qəribədir ki, Fatma xanımı çox bu qədər həssas ilk dəfədir görürəm. İlham müəllim, çünki o ailə heç vaxt xoşbəxt ola bilməzdi. Çünki o ailənin təməlində göz yaşı var idi, ahnalə var idi, izdirab var idi. Niyə? Niyəsi oldu ki, mən keçən... Səbəbi o idi ki... Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, sözümüzü bitirəyim, zəhmət olmasın.
Əgər o ana 4 uşağında özünlə bərabər aparsaydı, Babək sənlə burada savaşardım. Deyərdim ki, gördün sənə reklam arasında dedim ki, bir qadın səndə xoşbəxtliyin tapmayıb və yaxud zülümkar olub əri, dözə bilməyib, balalarını da götürüb gedib. Mən o ruhanə var idi, səfrərimsə, adı ruhanə idi o qızın. Rüfanə niyə yanında idi? Rüfanənin danışığına iki balasını da götürüb, acam aç olacaq, toxam tox olacaq deyə götürüb gedib, ana budur. Hər zəhmətdə qatlaşacağım ki, balalarım yanımda olsun. Əgər bu adam pis adamdır. Pis adamdır. Bir dəqiqə. Heç nədən səfayı götürüb qoyardı yola. Bir namuslu qadın, bir halal süt emmiş. Kamil, bir dəqiqə. Oğlan xeyləqi, kişi xeyləqi götürərdi. Kamil, bir saniyə. Əgər pis adamdırsa, öldürən adamdır, Babək. Nə bilim, pis, qəddar insandır. Sən canıbından can parçasın. Necə alovun üçün atıb gedə bilərsən? Özürə, yiyəsiz kənd yerində. Siz bilirsiniz ki, heyvan gələrdi, o uşağı gələrdi, biri oradadır. Yiyəsiz qoy bebə. Nə bilim, hansısa bir başdan xarab bir insan keçərdi oradan, toxunardı o uşaqlara. Sən necə 4 dənə qızı qoyub gedə bilərsən? İki uşaqda uşaq bağçasında. Fatma xanım, çox faktlar var. O faktlar açılacaq. Hamısı açılacaq sandın, döküləcək pahalıdır. Birazdan. Özür çəkilişimizdə danışıb ki, mən gedib görüşmüşəm. Ha, birazdan. Babək, sənə bir sual verəcəm. Mən... Amma açıq etiraf elə. Bəli. Milyonlar səni izləyir. Bəli, qoy izləsin. Neçə günlərdir bu i̇zləsin. Mövzunun sonun i̇zləsin. Gözləyir insanlar. İzləsin. Bugünə qədər bizə Bəli. Hər şeyi doğru, düzgün məlumatımı vermişsən? Yoxsa Bəli. Haradasa Bəli. Nəyisə gizlətmişsən, nəyisə deməmişsən, sonra deməyəsən bu mənim yadımdan çıxmışdı. Burada araşdırma gedir. Hansı sualı? Gəl əvvəldən başlayaq. Əvvəldən hamısını başlayalım. Bir-birinizi sevib ailə qurmuşdunuz, düzdür? Bəli. Danış. Aşı, sən necə sevmişsən ki? Danış. Sən 5 il nişanlı olan yoldaşını qaçırmışsan. 5 il nişanlı olub o qızı qaçırmışsan. Aşı, bəs kimə nişanlı olub? Peyman mənim, kimə nişanlı olub? Mənə nişanlı olub. Öz nişanlı qaçırmışsan. Səndən qabaq 5 il nişanlı olub. Niyə itiraf eləmirsən? Kimə sən nişanlanıb boşu qaydıb. Hamının ailəsi boşanı nişanlı da ola bilər. Nişanlı oğlu ola sən qaçırmışsan, sən oğlanın göz yaşlarına səbəb olmuşsan. Mən sənə keçən efirdə dedim ki, mənə yazırlar. Sosial media vasitəsilə mənə yazırlar. Sosial şəbəkələr vasitəsilə. Sən haqsızsan. Haqsız deyiləm. Haqsız deyiləm. Mən bildiyim şey deyirəm ki, sənə qeyri səmimisən sən. Düzün danır. Səmimi ol, düzün danır. Sənin çünki bu ailənin dağılmağına səbəbkən elə sən özünsən. Sənin boşluğundur. Bütün Azərbaycan xalqı işi. Sən özün. Düzün danış. Nə qədər düzün danışmayacaqsan, elə burada oturacaqsan bu qaydada. Düzün danışmır. Mən düz danışıram. Düzün danışıram. 5 il nişanlı olan bir qızı qaçırıb və necə ola bilər ki, o oğlanın o biri nişanlısını göz yaşlarına səbəb olub. Əlbəttə ki, o ailə dağılmalı idi. Ailə dağılmalı idi. Mələkətdə sürüklənməli idi. Deyil, özümə nişanlı olur. Deyil, özümüz nişanlı olur. Çoğu yaradırsa sən. Sən özün elə səbəb şansın o ailənin dağılmağına. Mən haqqın tərəfdarıyam. Hansı haqqı? Subut elə. Hansı haqqı? Nişanlı qızı qaçırdı. Hansı oğlanın göz yaşlarına, hansı kişinin göz yaşlarına səbəb Biraz sakitləşin, icazə verin, biz də sözümüz deyək. Ha, laf ya, çox səhv eləyib, böyük səhv eləyib. Bu qızı da ayıb olmasın, 4 dənə, 4 dənə, 5 dənə uşaq. 4 dənə uşağı əmələ gətirmək üçün də məcbur eləyir. Oğlan intiqamını alır, o onu qurban verir. Çünki necə ki onu sevdilisindən ki aldı ha. Yaxşı, bunu qurban verirsə, balaları niyə qurban verir? Göydə Allah yerdə biz, ana övladı qurban verir. Göydə Allah yerdə biz, o kişi görür.
Biz haksız danışırıq. O kişi göydə görür. Haklı danış. Niyə nişanlı kızı qaçırdı? Kimin nişanlısı? Niyə saçın kızı qaçırdı? O kız nişanlı olub. Qaydı. Hamının kızı nişanlı ola bilər. Nişanlı, nişanlı kızı zorla qaçırdım. Sən niyə? Nişanlı olub, qaydı. Bəli. Sonra mən elç göndərdim. Zorla nətər qaçıb, 4 il yaşayıblar bir yerdə. Sonra mən elç göndərdim. Aldılar. Öz nişanlımı qaçırmışam. Mən heç kimin nişanlısını qaçırmamışam. Babək, babək, üzr istəyir, bir dəqiqə. Bir dəqiqə. Özünün razılığı olub yəqin də. Sənin bu evdən gedən həyat yoldaşın Aygün. Aygül. Aygün. Aygündür, Aygüldür. Aygün, hə, yaxşı. Başqasına, səndən qaba, başqasına. Nişanlı olur. Neçə il? Bilmirəm. 3 il, 4 il, 5 il. Biz bilirik 5 il. Bizə 5 il. Laf 5 il. Laf olsun. Problem yoxdur. Ayrılıb. Bura ayrılıb. O oğlan sonra həyatını qurub. Ailə həyatını qurub. İmini də bizim kətdə ailə qurub. Qulaq as, sən o xanım, o kişini sevmişdi. Həmən kişini sevmişdi. Yaxşı, kişi onu sevmişdi. Ayso, bilmirsən. Mikrofon yaxındır. Bu povod vermir, o qadına ki. Mən demirəm, mənim sözümün canı var. 4 dənə uşaq dünyaya gətir. Ondan sonra dönək ki, mən... Əsas, əsas, əsas. Səhv bunundur. O qızın evdən qaçmağını da səbəbkarı sənsən. Bir dəfə getmişdi. Bir dəfə getmişdi, niyə bağışlayırdı? Bağışladım iki balama görə. Niyə indirə gəlmişsən burada şov yaratsan ki, qan gördüm, mənə bağışlaya bilmərəm. 4 aylıq uşağa girə. Evinə çıxır ki, sənin sözünə Azərbaycan xalqı görməsini sən üçüncü ilə bağışlayacaq. Bəlkə uşaq öləydi. Qardaş, şov yaradırsan burada. İnsan var, insan var, analar var. Bir uşaqdan ötəri. Qurban verir canını. Sən keçən demiş qeydirədi ki, iki övladım var idi, mənə xəyanət elədi. 4 aylıq uşağı, 4 aylıq uşağı qoyur ki, ən ana deyilir. Hansı tərəfdarı? Sizə bir söz deyim. Xahiş edirəm. Xahiş edirəm. Bir dəqiqə, bir dəqiqə. Siz hara gedirsiniz? Bir dəqiqə. Fatma xanım. Haber. Biraz özümüzü alalım. Bizə yaraşan şey deyil. Bizə də milyonlarla... Milyonlarla adam baxır. Ki o 5 il nişanlı olub, 5 il ərdəd olub sonra. O, onun şəxsi məsələsidir. Bununla evlənə bilərdi sonra. Bunların bu məsələyə dəxli yoxdur. Bir. O getdi. 5 ildən sonra gəlib onunla ailə də qura bilər. Bəli. Bizə indiki durum lazımdır. İndiki hal hazırdır. Söhbət ondan gedir ki, sizin 4 il ərzində bir münasibətlərinizdə bir saçmazlıq zadlar olub. 5 il ailə qurublar, 4 il uşaqları var. Belə başa düşürəm. 4 il ərzində də belə ərazidə bir incihlik, çox ciddi bir olmayıb. 4 dənə uşaq dünyaya gəlib. Və birdən-birə nə səbəb oldu ki, o çıxdı getdi? Mən sahədə ot yığırdım, sahəyə getmişdim. Özüm fəhliş deyiləm. Onun ciddi səbəbi var, baba. Fəhliş deyirdim, gəldim, gördüm ki... O qadının getməyini mən ancaq harınlamışlıq görürəm, bəs salam. Evdə yoxdur, iki uşağı evdə qoyub çıxıb gedir. Teyman bəy, çox xahiş edirəm, sakitləşdiyiniz üçün qayıdın gəlin. O məktubu yazdım. O sənəti, sən özün yazıb gətirib, çıxartdırmısan. O sənətin orijinalını gətirmişəm. Hansı sənədir? Bütün hallarda... Çıxıb qoyduq, getdiyiniz sənətin orijinalını gətirmişəm. Aha. Üstümdədir. Başa düşürüm. Nə dərəcədə ciddi səbəb ola bilər ki? Bilirsən, haradadır indi? Dədəsinin evində. Nə dərəcədə, Fatıma xanım? Gedib, saat 10-da iki uşaq qoyub, evdən çıxıb gedib, başqası ilə. Mən sahədən gəldim, zəng elədim polis əməkdaşlarına. Dedim, bu iki uşağını qoyub, çıxıb gedib. Deyir, öl... Nədir, dörd öldü? İkisi uşaq bağçasında olub. Deyir, sağın gəlsi olmasa da ölüm milyonlarla gəlsi olub. De. Sonra nə oldu? Polis əməkdaşlarına zəng elədim. Polis əməkdaşları gəldi, uşaqları gördü. Atam, anam işliydi. Onları çağırtdırdım. Zəng elədim. Mən zəng elədim, telefonumu açmadı. Neçə dəfələrlə zəng elədim. Polis əməkdaşları bir 5-6 dəfə zəng elədi, onların telefonlarını da açmadı. Sonradan açdı, dedi, xahiş edirəm, məni axtarmayın, mənim özümün istədiyi var, mən çıxıb gedirəm. Yaxşı. Məni axtarmayın. Yaxşı, bir dəqiqə, bir dəqiqə. Mən sənə bir sual verim. Bəli.
Mənim əziz qardaşım. Tərk etdi. Tərk etdi evi, həyat yoldaşım getdi. Və o günə qədər sənin həyat yoldaşın kiminləsə telefonla yazışmışdımı? Elə o birinci gedəndə yazışmışdı da. Birinci gedəndə yazışmışdı. Kimə getmişdi? Orxan şəxsə. Köhnə nişanlısına. Bəli, köhnə nişanlısına. Bəs deyirsən, onlar ayrılıblar, əlaqələri bitir. Yox, siftdə onlar nişanlı olublar, danışıdılar. Bunlar nişanlı olub, ayrılandan sonra mənə nişanladım. Mən götürüb, qaçmışam. Fakt sən onlar 3 il ailəli olanda, bəli, bu xanım oğlanın yanına getmişdi. Yazışmışdılar. Yazışmışdılar. Mən evdən çıxıb, bəs hara getmişdi? Getdi, dədəsinin evinə. Dedi ki, mən onu istəyirəm, o ilə... Bəli, bəli. O oğlanın yanından, yoxsa dədəsinin evinə? O, biz apardıq, qoyduq. O deyə, bax, çıxdı getdi, iki uşağı var, çıxdı getdi atasının evində ki, mən səni istəmirəm, o oğlanı. Bəli, atasına apardıq, sənətləri göstərdik, mesaj oxuduq. Babək, laf heç atasının evinə getmir, gedir, sopaq da oturur və sənə deyir ki, mən səni istəmirəm, səni istəmirəm, a oğlanı istəyirəm. Sən elə o qızı gedərdin qanunla, verərdin məhkəmə. Peyman bəy, gəlin zəhmət olmasa, oturun yerinizdə. Lazım deyil o qadın sənə ki, İki uşağın göz yaşına bağışladı. Qardaşım, qardaşım, bir dəhər də mən bu sualıma cavab verir. Mən həm də psixologam axı. İstəyirəm hər şeyin düz axırına çatım. Sən mənə de görüm. Sənin həyat yoldaşın köhnə nişanlısıyla yazışan vaxtı və evdən gedən vaxtı həmin o köhnə nişanlısı oğlan evliydimi, yoxsa ailə qurmuşdu, yoxsa subay qalmışdı? Evliydi. Başqasından evliydi, bəli. O da evli olola, sənin hanımla danışırdı. Bəli. Düzdür? Bəli. Bizdə olan... Ayrılıb, indi oğlan ayrılıb. Bizdə olan məlumata görə, bizdə olan məlumata görə, sənin hanımın evdən... Oğlan bəli. Bizdə olan məlumata görə, sənin hanımın evdən gedəndən sonra... Sənin anan ağ bir çəyli eləyib, gedib o gəlini evə gətirib. Bəli, o vaxtdan danışıram, ha? Bəli, ilk bəli, dəfədən. Bəli, bəli. İlk dəfədən. Bəli, gətirib, bəli. Yaxşı, yaxşı. Anan getdi, o xanımı evə gətirdi. Bəli. Sən də bir həyat yoldaşısan, artıq onda iki dənə evlad atasıydın. Bəli, bəli. Böyülü elədin, bağışladın, çox sağ ol. Biz də sağ olun. Azərbaycan xalqı. Aranızda soyuq münasibət oldu, yoxsa yenə də isti münasibətlər oldu? Bir gün, iki gün deyil. Ondan sonra gənə də... Heç olmasa o xanım, xanım özü günahkar bildi. Siftə gələndə bildi, bəli. Üzünə vurdun mu həmən şeyləri? Heç nə üzünə vurmadım, heç nə demədim. Sən o qəbul edin. Özü açdı, hamısını özü açdı, danışdı. Sənin ən böyük səhvi nə olub? O gedib, başqa bir oğlanı sevirəm deyərək, sənin evindən çıxandan sonra... Fatma xan, bu yetim ailəsini qoruyub da. Ki, üşəbəyə, ki, üşəbəyə, Fatma xanım. Mamamın bir göz yaşına mən onu qurban verdim. Qurban verdim. İki qızı var da. İndi bu qadın, bu qadın. Yaxşı. Mən sən dediyinə razıyam. Sənlə necə ailə qurub, neyinib, o mənə maraqlı deyilsin həyatımız. 4 dənə ki, uşağı qoyub gedib, ha. Mən də sənlə bərabər razıyam ki, o qadına qadın sözünü demərəm. Elə bilirsiniz ki, o xanım bu dəqiqə gəlsə, bunun yenə də təzədən, bunun qılığına girsə, bunu qımarlasa, barışmayacaq. Çünki bu sevir o xanım. Barışacaq. Mənlik görür. Sevir. Sevbirəm. Barışmayacaq. Barışmayacaq. Ölərəm. Özümü qurban verərəm Allah yolunda. Mən o qadını bağışlamayacaq. Bu qarşı tərəf bağışlamayacaq. Bəlkə də deyəcəklər ki, Fatimə xanım yenə ailə dağıdır, yenə nə bilim deyir qadınlar boşansın, yox. Ay, deyib dağılmışsın, nəyə dağıdacaqsan? Yox, bu deyir, məsələn, deyir, eyni doktor deyir ki, barışar. Mənim fikrimcə olsan, mən qürurum olan kişi barışmaz. Mən o qadını bağışlamaram. Yox, ölmə, balalarım var. Mən ölərəm,
o kadını bağışlamaram. O kadın, kadınlığa layık deyil. O 4 aylık körpəsini evde koyup gedən ana. Kadın sayılır. Fatma Hanım, kadın sayılır. Bağışlamayacağım. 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 O Sevil Hanım'ın sözünde hikmet var. Çünkü bir dəfə bağışladınsa, eğer bir dəfə ister dost olsun, ister kardeş olsun, ister yoldaş olsun, ister qohum olsun, bir dəfə bağışladınsa, artık bu senin səhvindir. Bilirsiniz nədir? Birazdan elə bir şok açıqlama olacak ki, birazdan. Özünüzlə mərkəz qalacaqsınız. Birazdan. Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxırsınız. O qədər səbləşirəm ki, dilim də çaşır. Babək. Sənin sujetində bir məqam bugün var idi. Bugün burada nə Babək ideal bir kişidir, nə onun xanımı ideal bir qadındır. Hər ikisində boşluq var. Məni Babəkdə boşluq olub ki, onun yoldaşı bu hərəkətləri eləyib. Mən burada niyə kövrəldim, niyə pis oldum? Ay. O ortada qalan 4 uşağın taliyi məni narahat eləyib. Əlbəttə bizim hamımız eləyib. Və mən Babəkin arvadını ona görə qınıyıram ki, ona görə tənqid eləyirəm ki, yaxşı pis idi Babək, mundar idi Babək, nə bilim nə idi. Bəs sən 4 dənə qız uşağını bu pis adamın yanında necə qoyub gedə bilirsən? Özünə 5 ilin içində 4 dənə uşaq dünyaya gətirmişsən. Adam var 15 il, 20 il ailə qurur, bir dənə uşağa həsrətdir. 4 dənə, yaxşı sevgi yox idi aramızda, necə mənə gəldi? Mən də deyirəm də. Bəs sən bugün o həmin o kişi də bilsin ki, kimin yanına ki gedibsə, gedibsə, əgər ha bilmirəm mən. Gedibsə, o kişi bilsin ki, əgər bugün 5 uşağına bir kişiyə qurban veribsə, o kişinin də hay-hayda qurban edəcək. Fatma xan, heç biz bilmirik ki, onu bu evdən qollayıb çıxardıb. Orasını da biz bilmirik. Və o məktubu bu kişi özü yazıb yoxsa yazmayıb. Eyman müəllim, aşar olunacaq. Ekspertlərimiz var. Ekspertlərimiz var. İzləyəcək, soruşacaq. O məktubu kim tərəfindən yazılıb, onu da araşdırılacaq. Ekspert var. Bəli. Biz qarşı tərəfindən bir əlaqə yaratmaq mümkündür. Biz məsələyə bir tərəfli yanaşırıq. Araşdırmalar davam edir. İndi bu 4 uşağı atıb gedirsə, bu böyük bir fəlakətdir. Necə atıb, buna nə səbəb olub ki? Kəmaləddin müəllim, biz bilmirik axı, atıb gedir yoxsa bu olub. Ona görə qarşı tərəfi dinləmək lazımdır. Nə danışdı? Bəlkə bu adam özü onu elə bir itham eləyib, elə bir onu qabağına qoyub. Dinləmək lazımdır. Qarşı ay Peyman müəllim. Kəmalın anasını dinlədi, tamamilə başqa mənalı şoktayam nələr eşitdim. Sadəcə Kəmalın anasını dinlədi. Səhv olsam, bu boyda Azərbaycan xalqının içinə çıxıb bu sözləri demərəm. Babək. İlham müəllim. O uşaqların nəfəsi üçün düzün düzün sürünən insanlar var. O uşaqlardan ötərə bu əllərimin qaları. Yaxşı. Mənim 1 metr 10 santim baltamın boyu. Telefonu var, bir qoşula bilər. Babək. Babək. Əziyyət çəkir. Babək. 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 Azərbaycan xalqı bilir. Babək, qulaq as. Qulaq as. Qulaq as. Heç bir xoşbəxt ailədən. Maraqlıdır, incimə. Uzad qışqıracaqsan ola bilər üstümə. Bir qadını bəlkə elə bir vəziyyətə gətiriblər ki, o məcbur olub ki, o uşaqlarını da qoyub getsin. Nə olur olsun. Ola bilər belə şey. Ay doktor, uşağını qoyub gedə bilmir. Mümkün deyil. Ola bilər. Ona görə də dinləmək lazımdır. Araşdırsınlar, dinləsinlər. Şantajlara möhtac qalıb. Mənə elə gəlir ki... Hansı möhtaclar qalıb? Mənə elə gəlir ki... Sən birini bilirsən, beşini bilmirsən. Bura çıxmışsan özün üçün. Özün üçün. Sən xalq üçün çıxmamsan. Sən haqqın tərəfdarındaysan, Peyman müəllim. Elə xalqın tərəfindədir o. Sən yalan deyirsən. Sən yalan tərəfindədir. Sən yalan danışırsan. Yo, yo, yo. Sən yalan danışırsan, Peyman müəllim. Hamısı haqqın tərəfində, xalqın milləti tərəfindədir. Qarşı tərəfi də dinlə. Qarşı da. Bəli, onda biz danışacaq. Bir dəqiqə. Səbirləşməyin. Səbirli olaq. Qarşı tərəfi, sakin-sakin bu fikrimizi de. Burada zaydanlıq gətirməliyik. Bizə də baxırlar. Babək, bir dəqiqə. Bizə də irad tutulur. İlham müəllim, milyonlarla adam baxır. İmkan verir. Ona görə bir qarşı tərəfi biz dinləyək gərək. Görə o nə deyir? Onun bir hansısa argumentləri var, nələri var. İnana bilmərəm.
ki bir ana dinləmədən hökm verir. Niyə açsın Kemal getsin birini aparmasın heç olmasa. Siz ki şükür Allah peşəkar insansınız. Bu dörd balada biri buna əziz olmasın. Hal-hazırda araşdırmalar davam edir. Aydındır, aydındır araşdırırsınız bilirəm. Bəli. Siz məşğulsunuz. Araşdırmalar edir. Onun evdən getməyinə nəsə onu bağdar. Hamızın mikrofon bağlıdır. Bir dənə mən bir söz demək istəyirəm. Sujetdə bir məqam var idi. O məqamı mən tutdum. Sona xanım, zəhmət olmasa onu verin. Beş il müddətində neçə dəfələrlə dava salıb, evə qonaq gəlibsə, çobud qarşılayıb, qoca nənəm var. Gəldi bir dəfə bizdə qaldı, bir iki gün. Müsnət pulları uşağı. Mən dedim ki, niyə pulluysan? O da dedi ki, yaxşı eləyir. Nəyə gəl, burada nəyə qalır? Qalmasın burada. Dalaşırdı evdəslərlə, atama, anama, hamısa söz qaytarırdı. Neçə dəfələrlə yani, təhqir edirdi, cimi, dədəmi, qardaşlarımı. Uşaqları döyürdü, uşaqlarına qarşı çobudluq eləyirdi, döyürdü, vururdu ki, əmin istəmə, baba istəmə, ata istəmə. O uşaqlar indiyə kimi mən istəmirdi, anası tərbiyə vermirdi. Mənə lazım olan suala cavab aldım. Bir ailənin içində yaşadığı Kemalın anası Esmira xanım. Görək öz gəlini haqqında nələr deyir. Sonra xanım, zəhmət olmasa o sujeti verin. İnciməmişim, nə tədiyim, incimişəm. Hə, belə pis səcənin olmayıdı, deyim ki, pis oldu. Nə söz qaytaran, nə söz, nəsə deyən, macəyə qarşılıqda olmadı. Həməşə ana deyikdi. Atasına ata deyikdi, ma ana deyikdi. Mənlə yüzünə qalası olsa pislik görməmişəm. Nə qarğasını, söyüşü. Amma öydə olmayanda, özümüz öydə olmayanda düzdür, özünə qarşı uşaqlara deyirdi nə gəldi, öz uşaqlarını. Öydə olmayanda nə bir naqey sözlər də deyirdi. Çatışmayan evi ki, cəhətlər var idi, heyli idi. Cəhənnəmin qaçdığı gün mən getmişəm İpək kombinatına. Babətə geydi ota. Axırıncı yoldaşım gördü. Evi uşaqlar eynlərin cindirdi, öpüddü. Deydi ki, mən bir gün görmür casumuz də. Axırıncı gündür də. Ana ilə narazılıq eləmir abi. Bir ailədə görmüşük ki, qaynana gedən gəlini həmişə pis deyər. Öz uşağına nalayiq sözlər öyrətməlidir. Öyrədir, yoxsa onlar da... Öyrədir, öyrədibdir. Deyilir, anamı da təhqir edir, ana təhqir edir. Bütün hamısını təhqir edir, nənəmi də təhqir edir. Ana etiraf edir o da, baxdıq qulaq astıqda. Bütün hamısını. Hörmətdən yanaşırdı. Uşaqlara ağlına gələn söz. Ana deyildi, ata, ata deyildi. Uşaq. Qulaq az. Hamısını özünüz. Kemal. Babək. Bir dəqiqə sonra sual verim, ona cavab ver. Xahiş edirəm. Qız, özü danışan ehtiraslar. Bir dəqiqə, bilsə dəqiqə. Səni nə vadar edirdi ki? Deyirsən ki, dəfələrlə evimizə qonaq gəlirdi. Qonaqlara qarşı hörmətsiz. Üzr istəyir, qoy sualımı mən sənə verim, sonra cavabı ver. Qonaqlara qarşı hörmətsiz yanaşırdı. Mənə nə layiq sözlər deyirdi, mənimlə dolanmırdı. Səni nə məzbur edirdi ki, onunla yenidən yaşayırdı? Mənim, hələ. Yəni, bir insanın bir evdə rahatlığı yoxdursa.
kimi evə qonaq aparmamışam. Mən utandığımdan. Nə sənin səhv işin var idi onun yanında? Sifəti var idi. Sənin çabuk işin var idi. Öz atası bizə gəlib, öz atası bizə gəlib, öz atası qarşı. Ay qoymayan bu insandır. Başa düşdüm mən. Ay Peyman müəllim. Nə oldu? Beşi sənin yaşında insan oldu. Bilmirsən. Sən birini bilib, beşini bilmirsən. Bütün hamı bilir. Bütün Azərbaycan xalqı bilir. Bütün hamı bilir. Bütün hamı bilir. Peyman müəllim, sən səhv deyirsən. Yalan danışırsan. Dava qırğınla 4 dənə uşaq əmələ gətirmişəm 5 ildə. Gör indi bu 5 ildə mehriban olsaydı bir bağça uşağı yaratmışdı. Yaxşı. Yaxşı. Bir qulaq as. Bu yaxşı. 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 Bir də bir söz deyim. Peyman. Peyman deyirəm. Fikrim qalıb Peyman yanında. Babək. Deyirsən ki, evdə heç kim olmayanda anan da dedin, sən də dedin. Evdə heç kim olmayanda o uşaqların təqqir edilmiş, nalayiq sözlər deyilmiş, qeyri-etik sözlər deyilmiş, döyülmüş. Sizin evdə kamera qoymuşsunuz, səs yazan cihaz qoymuşsunuz. Böyük uşaq. Hə? Haradan bilirsən? Böyük uşaq. Böyük uşaq 4 yaşı var. Böyük dediğin 4 yaşı var. 4 yaşı var. 4 yaşı uşaqdan sonra bu saat Allah'a çok şükür ki, Allah'a çok şükür bütün her şeyi qanır. Bütün hər şeyi qanır. Özün də sujetdə deyirsən. Bütün sujetə vergan verə də bilərəm. Uşağın uşaq bağçasında oxuduqları şeylər, bütün hər şeylər var. 4 yaşında uşaq, 4 yaşında uşaq Peyman müəllim. Çox ağıllı qanır. Çox gözəl bilir. Evdə nə varsa hamısını danışır. Özün də sual çıxır ortaya. Sən boşanmısan indi arvadın. Aha, sən ondan boşan onda o zaman. O hər uşağına 220 manat, 220 manat aliment verəcəksən. Amma mən deməzdim boşansınlar. Bəs o uşaqların taliyi necə olacaq? Mən verəcəm. Deyir, namusu tullayıb itin qabağına, it də yeməyib. İndi sizə bir söz deyim. Axı... Bu neçə dəfə onu bağışlayacaq? Ona cavab qaytarmayıb, desin, daha söz verirəm olmayacaq. İkinci dəfə də mən deyərdim bağışlasın. Çünki niyə görə ki, yenə deyirəm. Bağışlamayacam mən. Yenə deyirəm. Çox çox özür istəyirəm. Sən orada bir cümlə işlətdin ki, daha bağışlamayacağım. Mən. Yani bundan qabaq belə bir hadisə olub sən bağışlamısan. Dedi də, deyib də, deyib də. 3 dəfə bağışlayır. Da onda mən sənin. Yo, mən bağışlamayacağam. Şo qurtardım. Mən qurtardım. Bağışlamayacağam nədir? Bir dəfə olub niyə bağışlamısan? 3 dəfə. Ki uşağıma görə, bir qod anama görə. O sözü qadın deyir, kişi gedir özü istədiyi kimi gəzir. Qadın deyir ki, balama görə bağışlamıram. Sən kişisən, necə bağışladın? Yaxşı. Yaxşı. Mən də sizlə razı. Mən də sizlə razı. Burada Babəki qınadıq. Burada Babəki bəzi sözlər də dedik. Biz qınamadıq ha. Tamaşaçılar qınayır. Və çünki hər veriliş gedəndən sonra veriliş haqqında bütün manşetlərdə gedir. Hər bir şey altından da kommentdə. Hətta bizim özümüzü də yıxım sürüyənlər var. Bir-bir fikir vermir. Hər hənin fikridir. Allah canlarını sağ eləsin. Hörmətlə yanaşırıq hamısına. Yaxşısı da, pisi də Babəki dinlədik. Və mən də ona qarşı da Babəkə ürəyim dağılır, həqiqətən. Və Babəki yetərincə dinlədik. Amma gəlin görək, Babəkin həyat yoldaşı nələr deyəcək. Bax, biz qarşı tərəfi də dinləməliyik. Tək tərəfli olmaz. Bəlkə elə bir şey deyəcək ki, siz ekspertlər şokda qalacaqsınız. Hələ bilmirik. Deyir, ailə qaranlıq bir meşədir. Yəni, onun içinə girib heç nə ayrı edə bilməzsən. Burada iki tərəfli olmalıdır. Başqa bir ailə də var burada. Mən verilişi Narim bəyimin özün bura gətirdim. Onun iddiasını səsləndirdim. O iddia edir ki, o deyir, ha, özü deyir, mən demirəm. Deyir ki, 11 aylıq körpəsinin qollarını, baldızı kəsib. Uşağın bibisi. Uşağın bibisi də, yəni həyat yoldaşını... O dediyin nağlı özün inandı. İnsan qardaşın balasını necə eləyəm? Gəlin onun həyat hekayəsini dinləyək. Vəxtəyə balaca bir uşağa necə eləyəm? Uşağın yolu toyuqu kəsə bilmirik burada. Bircə dəqiqə Sevil xanım. Gəlin onun həyat hekayəsini dinləyək. Xahiş edirəm. Yoxsa onun yoldaşını qulaq asırın? Yox. Narim bəyimi. Ona da qulaq asacaqsın. Narahat olmayın. Belə gedək də. Ver.
odur ki, Narım bəyim, qızım, sənin taliyini dinlədik. Heç orada nədən gəlir? Yox, mən deyim də sizə. Sizə bir söz deyim. Bana həkimlərsiz, ali sabahlı həkimlərsiz, şairsiz, prezident mükafatçısısınız, bir təşkilatın rəhbərisiz, bir mətbuatın rəhbərisiz. Siz mənə deyin görüm, şəkillə ailə qurmaq olarmı ümumiyyətlə? Bir dənə şəkilə bax və ərək get. Şəkillə qurulur ki, gəlib bu vəziyyətə düşür də. Şəkillə qurulan ailə gəlir, məsələ çıxır bura. Vaxtında nənələrimiz, babalarımızın çoxu şəkillə ailə qurmuşdu. Hansı dövr? Nənə babası dövrü deyil ya, Fatıma xanım. İndi ailə dağılmadı axı. Komputer əsri deyil, internet əsri deyil. İndi nənə baba dövrü deyil ki, şəkilə baxarlar, evləndirərlər. Kəmaləddin müəllim, ona görə hava uşağını qoyur qaçır. Bu xanımın şəkillə ailə qurmasının səbəbkarı onun valideynləridir. İndi qulaq asın. Mən qarşı tərəfin valideynləridir. İndi qulaq asın, mən bu xanıma bir sual verim. Mikrofon götür. Götür. Bax, sizə elçi gəldilər, düzdür. Ümumiyyətlə, nişanlı qaldınızsa, nə qədər nişanlı qaldınız? 4 ay nişanlı qaldınız. Bu 4 ayda ola bilməz ki, sənin baldızın sizə gəlməsin. Sənin qaynanan sizə gəlməsin. Gəlmədilər? Xeyr. Heç biri gəlmədilər? Bayram falan yox idi mi? Bir gəlini gəlib görmək istəmədim. Sən də onların evinə getməmişsən? Yox, indi qız getməyə bilər. Nişanlı vaxtı olmuraq. Qızım, qulaq az. Yəni, onların ailə üzvləri ilə heç görüşmədin? Kürək, oğlanı da görmədin bu 4 ayda. Xeyr, mən onunla canlı olaraq, yəni, şəkildə də olsa bir-birimizi görsəkdəm, canlı olaraq mən sujetdə, yəni, ətrafı danışmışam. Bir-birimizi, yəni, biz canlı olaraq görmüşük, yəni, əlbəttə ki, bəyənmişik ki... Qaynana bir istəmədim ki, gedim görüm gəlinim nə formadadır. Bacısı da gəlmişdi, anası da gəlmişdi. Bə onu soruşuruq da. Onu soruşuruq da. İlk öncə bizə deyil, daim gələ gəlmişlər, çünki atam bilmirdi də, yəni. Bu məsələdən agəhlərinə görə daim gələ gəlir. Atanın razılığı olmadan siz necə ona razılığı edirsiniz? Xeyr, atamın razılığı olub, toy, nişan, hamısı olub. Yəni, sonradan bizə elçi gəldilər. Yəni ki, ata qoymur da, indi belə də olur da, çox vaxt. Sonradan bizə elçi gəldilər ayırdanla. Yaxşı, o vaxtlar sənin baldızının sənə qarşı münasibəti necə idi? Nişanlı vaxtı çox gözəl. Yəni, hər halda ayrı yaşayırıq. Bəs qaynanan münasibəti necə idi? Yəni, yaxşı. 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 Yəni, nişanlı vaxtı hər halda ayrı yaşayırıq da. Hə. Yəni, bir evin içində insan bir-birini necə deyir? Yəni, bir inciliyin, bir küsürüyün olmamış ki. Söhbət eləyərək. Aynən. Bir inciliyin, bir küsürüyün olmamış ki. Bir, iki dəfə, yəni, belə, necə deyim, cüzi. 4 ayın içində artıq inciliyi də yaşanmışdır. Olub, olub, bəli. Hətta anam, hətta anam da deyib ki... Mənim qızım sakit bir qızdır da, sakit təbii, mən öz qızımı tanıyıram. Sakit oxşanmırsan ha, ancaq. Bunlar... Maşallah olsun, sakit oxşanmırsan. Bunlar yolu beləyərlər, nəsə davalar üçün. Mənim də yoldaşım demişdi ki, nişanlı vaxtı, orada ömürlük qalmayacaq ki, biz oradan çıxacaq. İndi qulaq az, sən Sabirabadın Güdəcür kəndindənsən, düzdür. Bəs yoldaşın haradandır? Rayonun özündən. Sabirabaddan. Sən Güdəcürdən Sabirabada getdin. İndi də hal-hazırda gəlmirsən, Anangildəsən, Güdəcürdəsən. Anangildəyəm. Neçə müddətdir gəlmirsən? Artıq kirayələrdə də yoldaşımla qalmışıq da, onu saymasaq yoldaşımla bir ildir. Biri sən bir sözü. Qızım, bax sən bir sözü. Götür mikrofonu. Bax, üzrünü hesab edə mənim balam. Deməli, sən şəkildə gördün və nağıllardakı kimi bir könüldə, min könüldə aşiq oldun. Danış. Bəyəndim, xoşuma gəldi. Bəyəndin. Neyin xoşuma gəldi şəkildə? Boyu mu, buxunu mu, sifətində olan zəhim mi, yoxsa sifətində olan mülayilim mi? Şəkildə nə xoşuma gələ bilər sənin məsələn? Boylu şəkil göndərmişlər, yoxsa yarıdan? Xeyr, yarıdan idi. Yəni, üst siması idi. Baxdım, yəni... Bəyəndim də, o da mənim şəkilimi görüb,
bəyənmişdi, xoşuna gəlmişdi. Yəni, amma xasiyyətin bilmədin. Xeyr, xasiyyət. Necəliyini bilmədin və o kişi ilə ailə qurmağa razılaşdın. Bir yerdə canlı da bir-birimizi gördük. Belə xasiyyətə, yəni 4 ayın içində artıq ucu biz telefonla əlaqəsi... Bir dəqiqə, mənim balam, həri deyirlər də, Şirinçay gəlirlər, gəlirlər, qəndi atırlar, deyirlər Allah mübarək eləsin bunu. Ona qədər sən oğlanı canlı gördün mü? Gördün? Gördüm, bəli. Harada gördün? Daim gəldim. Danışdınız bir iki kəndə? Bəli, bəli, danışdıq da hələ. Hə, hə. Bəli. Hə, hə, mənə bu lazım idi. Əziz dostlar, əziz tamaşaçılar, biz Kamalın anasının, Kamalın atalığının və Kamalın son sözlərini, son qərarını eşidəcəyik sabah. Eyni zamanda Babəkin həyat yoldaşını da dinləyəcəksiniz və nələr olub, nələr öyrənmişik, hamısı bircə-bircə bizim haqqımızdır sizə məlumat vermək, borcumuzdur. Bir daha qeyd edirəm, Narim bəyim iddia edir ki, 11 aylıq körpəsinin damarların məhz baldızı kəsib. Buna da sabah açıqlıq gətirəcəyik. Biz bir mənalı uşaq zorakılığına, qadın zorakılığına qarşıyıq. Bütün bunların əsaslı kökü, nə bilim, o yanı, bu yanı, nə baş verdiyini hamısını sabah biləcəksin. Sabah saat 12.00-da bizi gözləyin. Və hamınız Space kanalında yaxşıya doğru proqramına baxın. Allah əmanət olun. Sağ olun, sağlıqla qalın. Kəpəz Hospitalın baş sponsorluğu ilə yaxşıya doğru verilişinə baxdınız.